Azərbaycan Milli Olimpiya Komitəsinin Ədalətli Oyunlar Komissiyasının yaranmasının 20 illik yubileyə qeyd edilib. Tədbirdə Gənclər və İdman Nazirinin müavini İsmail İsmailov, Milli Olimpiya Komitəsinin vitse prezidenti Çingiz Hüseynzadə, Azərbaycan Ədalətli Oyunlar Komissiyasının sədri Xəzər İsayev, Beynəlxalq Ədalətli Oyunlar Komitəsinin prezidenti Jeno Kamuti, digər rəsmi şəxslər və idman ictimaiyyətinin nümayəndələri iştirak edib. Açılış sözündə çıxış edən Gənclər və İdman Nazirinin müavini İsmail İsmailov Azərbaycanda idmanın inkişafından danışıb. Daha sonra Milli Olimpiya Komitəsinin vitse prezidenti Çingiz Hüseynzadə tribunaya dəvət olunub. Hüseynzadə müstəqillik dövründə Azərbaycan idmançılarının beynəlxalq yarışlarda qazandığı uğurlardan, əldə edilən medallardan və son illərdə ölkəmizdə təşkil olunan beynəlxalq yarışlardan bəhs edib. Beynəlxalq Ədalətli Oyunlar Komitəsinin prezidenti Jeno Kamuti isə 20 illik yubileyi münasibətilə qurumu təbrik edib və gələcək fəaliyyətində uğur arzulayıb. Qeyd edək ki, Azərbaycanda Ədalətli Oyunlar Komissiyası 1997-ci ildə yaradılıb. Bir il sonra isə təşkilat Beynəlxalq Ədalətli Oyunlar Hərəkatına üzv seçilib.